Ən sevdiyimiz turşuları sıralayırıq. Bu kələmdir, ən sevdiyimdir, amma ağ yox, çundurlu olan daha qəşəngdir, ona görə 7. Bu çiyələkdir, bu nədir? İyrənc. Bu turşusu olar 10. Bu Olur. iyrəncdir. Yox, 9. Bu bu turşu. Bunu yemişəm. Bu elə də pis deyil də, yəni 6-dır. Elə də pis deyil. Bu nədir? Adını Bunun nə bilmirəm. olduğunu bilmirəm, 8 olsun. Bu Kök. kök. Kökünkü o qədər də nəm yaxşı olmur. Qarpız. Qarpız turşusu təsəvvür belə eləyə bilmirəm. Mən də eləyəmədim də, yəni o dərəcə. Bu çox dadlı olur. Çox 2. qəşəngdir. 2. Mənə keç. Soğan. Bu dadlı olur. Soğan da yumurta da iyrənc bir şey. Amma dadlı olur soğanlısı. Çox Ən qəşəng başa oldu. məncə birdir də. Mükəmməllik. Hələlik.